tutduğum kitab Qarabağ dünən, bugün və sabah kitabdır. Bu nəşirdə Qarabağ dünən, bugün və sabah mövzusunda 1-ci Ümumi Respublika Konferansının elmə məl təhzlər dərc olunmuşdur. Bu konferans Ermənistan Azərbaycana qarşı olan ərazi iddiaları və onun Azərbaycana qarşı olan birbaşa tədavüsü nəticəsində yaranmış Ermənistan Azərbaycan müharibəsinə həsr olunub. Bu konferans Qarabağ Azadlıq Təşkilatının təşəbbüsü ilə 24-25 may 2002-ci il tarixində Bakı şəhərində keçirilmişdir. Həm də bu nəşrin redaktoru Gəlbər Rəhimoğlu Qaranlıdır. Kitab George Orwell'in Heyvanistan romanıdır. Burada insanlar heyvanlara əziyyətindən bəhs olunur və heyvanlar bu əziyyətə qatlaşamayıb, buradan fermadan qaçırlar və sonunda isə Napoleon yığıncaq zamanı bu dövlətin adını, fermanın adını Malikanə Ferması adlandırır. Maksim Gorki'nin uşaqlıq əsərini oxumuşam. Bu əsərdə kiçik Alekseyin acı həyatından bəhs edilir. Ağır və məşəqqətli anlarla üzləşir Aleksey, buna baxmayaraq həyatın vacına tab gətirir. Əlimdə tutduğum kitab Cilbutun sərvət, səhət, əmin amanlıq, kafa sistemi haqqında bəhs edir. Bu kitab gözün yanında olan bir psixologun, yəni Zero Limit'in həyatında və hamı sistem hoponla kodu üsuluna istifadə edərək insanlar psixoloji durumdan azad olunmasında kömək edir. Və yazısı Mixail Lermontov Şərqdən şeirlər yazmağa başlamışdı. Məşhurluğunu isə ona 1837-ci ildə yazdığı Şair Növmə səhə gətirmişdi. O, Qafqazın müxtəlif şəhərlərində hərbçi qismində uzun müddət dövlətə qulluq etmişdi və Tiflisdən Mirzə Fədə Axundovdan Azərbaycan dilinə öyrənmişdi və dueldə qətlə yetirmişdi. Yazısın Qafqaz səsafarlarına əsaslandırılan Zəmanəmizin Qəhrəmanı romanı 1840-cı ildə çap olunmuşdur və əsərin qəhrəmanı Peçorin öz dövrünün insanlarını tam olaraq əks etdirən bir obraz olmuşdur. Shakespeare və Agatha Christie-dən sonra əsərləri ən çox tərcümə olan yazıcı Elif Blyton olmuşdur. İlk kitabı 1924-cü ildə Işıq üzü görür və böyük maraqla qarşılanıb. Dəzər qızlar, Sirli yeddilik kimi məşhur əsərləri müəllifidir. Azərbaycanda nəşr olunan möhtəşəm Beşik seriyası isə Blyton'a dünya şöhrəti qazandırıb. Seriyanın ilk kitabı olan Dəfnər Adasını Siri romanında 4 uşaq və onların sevimli köpəyi illər öncə batmış kəmdəki xəzinənin izinə düşürlər. Lakin xəzinəni ələ keçirmək istəyən qara qüvvələrdən xəbərsizdirlər. Möhtəşəm beşliyi çətin mübarizə gözləyir. Bu mübarizə yəni sizi də həyəcanlandıracaq. Yay tətilində bəyəzdir kitabı oxumuşam. Bu kitabın müəllifi Jack London'dur. Bu kitab insanla heyvanın dostluğunu öyrədir.